İnsanın psixoloji fəaliyyətinin quruluşunda bir çox qanunauyğunluqlar var və bu qanunauyğunluqlar psixologiya elmində dəfələrlə çoxsaylı tədqiqatçılar tərəfindən təsdiq olunub. Doğrudur, bu qanunauyğunluqların yeni-yeni faktları, yeni-yeni imkanları da üzə çıxarılır. Amma elə sadə qanunauyğunluqlar var ki, bunlar dəyişmir. Məsələn, insan psixikasının analitik yolla inkişafı qanunu hər kəs tərəfindən qəbul olunur. İnkişaf prosesində insan ən sadə duyğulardan başlayaraq ən mürəkkəb duyğulara qədər ətraf aləmlə qarşılıqlı əlaqədə olur, onların sensor təsirlərini anlayır, qavrayır, dərk eləyir, yadında saxlayır, emal eləyir və beləliklə onda ətraf aləmlə davranmaq imkanları yaranır, onlarla qarşılıqlı əlaqədə olmaq imkanları yaranır, nitq formalaşır, gəzir, ünsiyyət qurur, sosial əlaqələr qurur və beləliklə insan inkişaf eləyir, psixikanın qanunauyğunluqlar çərçivəsində fəaliyyət göstərir. Amma bugün biz çoxsaylı sindromlar, simptomları olan, çoxsaylı xəstəlikləri olan insanların dünyaya gəldiyinin şahidi oluruq. Bəs bu qanunauyğunluqlar niyə görə pozulur? Əgər əvvəllər dünyada 500 nəfərdən 2, 3, 4 belə hallarla rastlaşırdıqsa, indi 500 nəfərdən az qala 50, 70, 100 halda biz belə pozuntularla rastlaşa bilirik. Səbəb qanunauyğunluqların pozulması. Bu nə deməkdir? Bu isə dərk etmə sahəsində gedən emal proseslərinin pozulması. Nə emal olunur? Niyə emal olunur? İnformasiyalar düzgün emal olunmur. Ümumiyyətlə, insanın mühitlə qarşılıqlı əlaqəsi informasiya mübadiləsi prosesidir. Yəni, biz hələ yeni dünyaya gəlmiş körpələrdə ətraf aləmdə olan insanların onlara qarşı toxunuşuna, təbəssümünə, emosional münasibətinə qarşı onun adekvat reaksiyalarını görürük. Yəni, gülüş emosiyası onda da oxşar gülüş emosiyası yaradır, nəvaziş, onun sevgi, onu bağrımıza basmaq, onda da xoş hisslər oyadır, təhlükəsizlik hissi oyadır. Və biz bu cavab reaksiyaları fonunda əks əlaqələr qururuq. Uşaq da ətrafında olan dünyanı bu kontekstdə, yəni özünə olan münasibət kontekstində anlayır. Amma bu emal prosesləri düzgün getməyən uşaqlarda bizim onlara hansı münasibət göstərməyimizdən asılı olmayaraq, bəzilərində laqeydlik, bəzilərində reaksiya verməmək, bəzilərində hətta əksinə hər bir nəvazişə qarşı aqressiya, hiddət, dağıdıcı bir münasibət görə bilirik. Hər halda bu proseslərin necə baş verməsi, niyə baş verməsi haqqında tamamilə aydın olmasa da, amma aparılan istər tibbi tədqiqatlarda, istər psixoloji tədqiqatlarda müəyyən nəticələr var. Elə bir nəticə əldə olunur ki, məhz emal proseslərinin pozulması bu uşaqların dünya ilə əlverişli, qarşılıqlı əlaqələr qurmasına imkan vermir. Digər bir məsələ onların dərk etmə sahəsində baş verən uyğunsuzluqlardır. Yəni, emal prosesinin pozulması səbəbindən yaranan uyğunsuzluqlardır. Biz tibb mütəxəssisi olmasaq da, hər halda bunun səbəblərini, nevroloji əsaslarını, baş beyin sistemində baş verən pozuntuların, yəni psixologiyaya yaxın sahələrdə olan problemlərini öyrənməyə çalışırıq. Belə məlum olur ki, burada 3 əsas proseslərin gedişində də pozğunluqlar meydana çıxır. Məsələn, burada 3 əsas anlayış lateralizasiya, inhibisiya və sensor deprivasiya məsələləridir. Bu nə deməkdir? Bu deməkdir ki, lateralizasiya beynin sağ və sol yarımkürələrinin özlərinin o genetik, qanunauyğun əsasda işləməsidir. Yəni, orada funksiyalar paylaşır. Sağ yarımkürənin öz funksiyaları var, sol yarımkürənin öz funksiyaları var. Burada düzdür, biz sağ-sol beyinli insanlar anlayışını da işləldirik öz təcrübəmizdə. Bu deməkdir ki, beynin sol yarımkürəsində daha çox məntiq, yəni riyaziyyat, kimya, fizika kimi təbiət elmləri ilə bağlı olan imkanlar, bacarıqlar, qabiliyyətlər daha çoxdur.
Sağ yarımkürədə isə əksinə daha çox yaradıcılıq, yəni ədəbiyyat, tarix, incəsənətin müxtəlif sahələrində qabiliyyətləri olan insanlar üçün xas olan bir bölgədir bu. Və burada biz həmçinin də intellekt tiplərində də bu fərqləri görürük. Məsələn, məntiqi riyazi tipli, intellekt tipli insanlar, lingvistik tipli insanlar, vizual məkan tipli insanlar, bu tipli insanlar daha çox onların sol beyin yarımkürəsi daha yaxşı inkişaf etmiş olur. Və digər sahələrdə deyək ki, intuitiv tip, sensor tip, kinestetik tip, naturalist tip və digər bu kimi tiplər isə daha çox beynin sağ yarımkürəsində formalaşan imkanlar sayəsində əmələ gəlir, meydana gəlir. Lateralizasiyanın pozulması əlbəttə ki, həm sağ, həm də sol yarımkürənin funksiyalarının pozulması, dağılması, bir-birinə qarışması ilə nəticələnir. Burada nələrin baş verdiyini əlbəttə izah eləmək psixologiya elminin vəzifəsi deyil, funksiyasına aid deyil. Amma biz bunu psixi fəaliyyətdə daha çox üzləşdiyimiz çətinliklərin əsas səbəblərini, lateralizasiyanın pozulması səbəblərini və bilavasitə inhibisiya anlayışı ilə bağlı olanlarla daha çox üzləşirik. Nə deməkdir inhibisiya? İnhibisiya qarşısının alınması, məhdudlaşdırılması, yəni irəliyə getməyə imkan verməmək mənalarında işlədilir. Məsələn, biz sosial həyatımızda inhibisiya bizə nəyə kömək eləyir? Biz öz davranışımıza nəzarət edirik. Hədsiz, yəni cəmiyyətin normalarına uyğun gəlməyən davranışımızın, cinsi istəklərin, həddindən artıq yemək, həddindən artıq lazımsız yerdə gülmək, lazımsız yerdə nəşələnmək, ehtirasların cilovunu buraxmaq, bu kimi asosial davranışların qarşısını alır. Bu çox yaxşı bir haldır. Əgər inhibisiya olmasaydı, dünyada bugün insan da olmazdı. Çünki insanlar, hər kəs istədiyi kimi davranardısa, sivil cəmiyyət də qurula bilməzdi və belə cəmiyyətlərin formalaşması üçün lazım olan sosial normalar da qəbul olunmazdı. Amma autizm uşaqlarda inhibisiyanın elə ifrat formaları var ki, bu onların fəaliyyətinə mane olmur. Yəni, inhibisiyası sərhəddi keçmiş, daha çox beyin mərkəzlərinin fəaliyyətini qapadan bir formada, bir səviyyədə varsa, bu halda autizm uşaqlar danışmaqdan, hərəkət etməkdən, lazım olan yerdə öz emosiyalarını bildirməkdən o qədər utanırlar, o qədər sıxılırlar ki, bu sıxıntılar onların beyin mərkəzlərinin də fəallığının qapanmasına səbəb olur. Məsələn, mən şahidi olmuşam ki, bəzi uşaqlar pıçıltı ilə danışırlar. Bəzi uşaqlar danışanda qulaqlarını tuturlar, sifətləri qızarır. Bu təbii utancaqlığı olan, sosial fobiyası olan, amma digər psixoloji quruluşları, intellektual sistemin, şəxsiyyətin digər quruluşları normal olan insanlara da xasdır. Amma autizm uşaqlarda biz görürük ki, inhibisiya probleminin çox olması onların digərləri ilə birbaşa əlaqəyə girməsinə səbəb olur. Sanki daim orada kimsə oturub onlara pıçıldayır sanki, bunu etmə, bunu eləmə, bunu davamlı gətirmə, bu olmaz. Yəni, bu heç də şizofrenik xəstələrdə olduğu kimi şəxsiyyətin ikiləşməsi deyil. Bu tamamilə başqa bir şeydir. Burada, məsələn, bizim normal insanların beyin fəaliyyətini quruluşunda gedən prosesləri nizamlayan bir təşkilatçı da müəyyən olunub. Yəni, bu təşkilatçı bizim istər daxili fəaliyyətimizi, istər xarici fəaliyyətimizi nizamlayır. Amma bu uşaqlarda bu təşkilatçı fəaliyyət göstərmir sanki. Bu təşkilatçı ona nəyin xeyirli olduğunu, nəyin ziyanlı olduğunu məlumat vermir. Təşkilatçının işi düzgün getmədiyinə görə sanki o bir təsərrüfat müdürü kimi bütün bu sistemləri nizamlamalı olduğu halda o sakitcə oturub kənardan baş verənləri seyr etməklə məşğul. Və belə olan halda inhibisiyası güclü olan o hissiyatı, yəni ehtiyatlı olmaq,
mühitdən çəkinmək, mühitdən qorxmaq, mühitdən birbaşa fəal əlaqəyə girməmək kimi bu istəklərin qabarmasına səbəb olur və bu halda biz hətta təkcə autizm deyil, ümumiyyətlə xarakterin aksentuasiyası olan, inersiyalı, apatiyalı, konformlu, melanxoliyalı belə davranış olan insanlarda da belə oxşar hallara rast gəlir. Yəni burada görürsünüzmü? Yəni qavrama prosesində, dərk etmə prosesinin müxtəlif bölgələrində, proseslərində, təhlil tərkibdə xüsusilə baş verən proseslərin özünün gedişinə belə təsir edən daha üstün quruluşlar var. Və bu quruluşların o proseslərin gedişini kölgədə qoyması, onlara sanki bir bulud kimi onların üzərində yayılması, onların mərhələdən mərhələyə keçməsində maneələrin törətməsi, bəli, bax, autizm uşaqların beynində belə bir proseslərin baş verməsinə səbəb olur. Digər bir anlayış sensor deprivasiya problemidir. Sensor deprivasiya, ümumiyyətlə deprivasiya anlayışı xarici mühitlə yetərincə sosial ünsiyyəti ödənilməyən uşaqlarda baş verən psixoloji pozuntu, ləngimə və yayınmalardır. Yəni, əgər uşaqları siz uzun müddət ünsiyyətdən məhrum eləmiş olsanız, ünsiyyət qurmalı olduğu insanlardan uzaqlaşdırsanız, bu uşaqlarda deprivasiya problemi baş verir. İkinci Dünya müharibəsində kəşf olunmuş bu problem psixologiya elmində geniş şəkildə araşdırılıb, eksperimentlər aparılıb, tədqiqatlar aparılıb, xüsusilə uşaqlar üzərində məlum olub ki, həqiqətən də deprivasiya bu uşaqlarda psixoloji sistemin məhdudlaşmasının, inkişafın ləngiməsinə səbəb olur. Və burada biz artıq sensor deprivasiyadan danışırıqsa, sensor aclıqdan danışmış oluruq. Yəni, sensor beyin mərkəzlərinin ona lazım olan sensor təsirlərdən məhrum olması, sensor təsirlərin məhdudlaşdırılması da sensor deprivasiyaya, beynin digər sahələrində, eyni zamanda şəxsiyyətin davranışında, fəaliyyətində, dərk etməsində də deprivasiya yaradır, sensor aclıq yaradır. Və digər bir tədqiqatlar göstərir ki, insanların, yəni heyvanlar üzərində aparılsa da bu sorular insanlar üzərində də aparılıbdır. Məlum olur ki, həyatı zənginliklərlə, bütün ehtiyacların ödənilməsi ilə, hər şey qaydası ilə yaşayan insanlar, yəni ümumiyyətlə ali sinir sisteminə malik olan canlılar, əksinə çətinliklərlə yaşayan, hər şeyə özü nail olmağa çalışan, özünü imkanları daxilində onu kəşf edərək fəaliyyət göstərən insanlardan daha az inkişaf eləmiş olurlar. Yəni, onlar kənardan baxanda belə sosial təəssüratlar yaratsalar da, əslində o həyatın çətinliklərindən keçmiş canlılar lazım olan situasiyalarda problemləri daha yaxşı həll edirlər və onların sensor ehtiyaclarını ödəmək imkanları da, qabiliyi də daha güclü olur. Bu mənada ümumiyyətlə tibbdə də, psixologiyada da, pedaqogikada da inkişaf ləngiməsi olan uşaqlara ailələrdə çox ehtiyatla yanaşılır. Sanki ona o çatışmazlığını kompensasiya eləmək üçün ifrat nəzakət, ifrat bağlılıq, ifrat güzəştlər, ifrat hər şeyi ona bir yardım eləmək kimi bir meyillər yaranır. Və bu da nəticədə bu uşaqların vəziyyətini daha da ağırlaşdırır. Amma əksinə, bu uşaqlara əgər valideyn hələ 1 yaşından öz uşağında olan zəiflikləri, çətinlikləri görürsə və həkim tibbi müayinələrdə də mütləq ehtiyatlanın, mütləq onu ondan qoruyun, bundan qoruyun deyirsə, bu demək deyil ki, həkimlər ümumiyyətlə sizin uşağınızın fəaliyyətini məhdudlaşdırın deyir. Xeyr. Yəni, onlar demək istəyirlər ki, onların təhlükəsizliyini qoruyun, amma onların fəaliyyətini məhdudlaşdırmaq olmaz. Əksinə, mümkün qədər belə uşaqlara əlinə nəyisə almaq, nəyisə çəkmək, nəyisə cızmaq, nəyisə harasa addımlamaq, nəyisə, yəni bu imkanlar vermək lazımdır. Biz hətta normal böyüyən uşaqların belə valideynə, xüsusilə analar tərəfindən onlara hədsiz nəzakət görürük. Mən, məsələn, ictimai nəqliyyatda olanda dəfələrlə şahidi oluram ki,
Məsələn 10 yaşında, 9-10 yaşında olan uşağıdır və ana çalışır ki, onu o nəqliyyatda boş qalan yerlərə bir ötürsün ki, o mütləq otursun. Və yaxud da başqalarına elə bir nəzərlə baxır ki, yəni orada oturan sərnişinlər durub mütləq bu uşağına yer verməlidirlər. Halbuki ondan əlavə orada qadınlar var, yaşlı insanlar var. Yəni biz o 9-10 yaşlı oğlan uşağı artıq yeniyetməlidir və yeniyetmə yaşına girir. Əksinə, onlarda ictimai normalara, ictimai qaydalara və özünü nizamlamağa, özünü bir kişi kimi, qadın kimi öz məsuliyyətini anlamağı öyrətməliyik. Bu tərbiyə prosesində çox mühüm məsələdir. O cümlədən də dediyim kimi, yəni biz uşaqlıqdan əgər onların fəaliyyətini məhdudlaşdırırıqsa, onların inhibisiyasında elə bir möhkəmləndiririk. Bəli, sən haqlısan, hər şeydən ehtiyat eləməlisən və yaxud əksinə, sensor deprivasiyaya məruz qoyuruq. O özünü inkişaf etdirən şeylərin axtarışına meyllənmir və burada gedən emal proseslərinin də bir çox hallarda məhdudlaşmasına səbəb olur. Bir başqa fikrim onunla bağlıdır ki, bu autizm uşaqlarda baş verən qanununa uyğunluğun pozulması hallarının baş verməsində çox belə hələ də elm tərəfindən aşkar olunmayan məsələlər var. Məsələn, bizdə beyində şuur və şuuraltı sahə sensor siqnalların emal olunmasında qavrayışa, hafizəyə və təfəkkürə nəzarət edirsə, bu uşaqlarda bu nəzarət pozulmuş vəziyyətdə olur. Bəzən biz hafizənin emalından keçməmiş, ona bu indiki anda, indiki təlimlərdə öyrədilməmiş hansısa bir material üzərində təfəkkürün apardığı əqli əməliyyatların nəticələrinin şahid oluruq. Bəzən uşaq bizim təcrübəmizdə ona öyrədilməyən bir çox şeylər haqqında danışır, deyir, məlumat verir və bu bizi təəccübləndirir. Deməli, onlar ətraf aləmdə münasibətdə olarkən, nəyisə müşahidə edərkən, nəyinəsə təmasda olarkən, üzərində hansısa bir formada düşünərkən, onlarla üzləşirlər və beyin mərkəzləri, yəni kognitiv proseslər özünə nələrisə emal eləyir və onu lazım olan yerə ötürür. Bu proseslərin necə baş verməsi hələ də psixologiya elmi üçün qaranlıq qalır, tibb elmi üçün də qaranlıq qalır. Amma hər halda bunun necə baş verdiyini öyrənməyə cəhdlər, səylər çox da davam edir. Və mən ümid edirəm ki, yaxın 10 illiklərdə autizmli uşaqların beynində gedən bu emal proseslərinin hansı halda necə baş verməsi, qavrayışda qavranılan və qavranılmayanlar haqqında təfəkkürdə gedənlərin, baş verənlərin necə baş verməsinin sualları da bizə aydın olacaq. Amma bugün aydın olan bir şey var. Bu uşaqlar daim fəaliyyətdə olmalıdır, səmərəli ünsiyyətdə olmalıdırlar. Daim onlar, deməli, onların imkanları daxilində, onların maraqlarına uyğun, onların enerji sahəsində o enerjinin israf eləmək, enerjini bölüşmək cəhdlərinə uyğun olaraq bir şəraitdə böyüməlidirlər, təlim görməlidirlər, təhsil almalıdırlar. Mən düşünürəm ki, bu sahədə bütün sahələrin mütəxəssisləri, tibb sahəsi də, təhsil sahəsi də, eyni zamanda sosial təşkilatlarda, humanitar təşkilatlarda, qeyri-hökumət təşkilatlarda ailələrə, valideynlərə yaxından kömək etməlidirlər.